Vladimir Putin ve Nikol Paşinyanın Moskvada keçirilən görüşünün detalları artıq məlum olur. Belə ki, Ermənistanın hələ görüşdən əvvəl Rusiya ordusunu Azərbaycanla sərhəddə yerləşdirmək və Rus hərbi bazalarını Ermənistanda artırmaq istəyi, elə Rusiyanın da Ermənistanı tərk silah etməyə başlamasından xəbər verir. Bir sözlə, Rusiya Ermənistanın təhlükəsizliyini öz üzərinə götürərək, ordunun buraxılmasını və qərbə qarşı qərb planından istifadə etməyi planlaşdırır. Rusiya Ermənistanda ordu quruculuğu prosesinə nəzarət həyata keçirmək və Rusiya ordusunun nəzarəti altında Rusiya baş qərargahının nəzarəti altında mobil, çevik Ermənistan ordusunun qurulması istiqamətində addımları planlaşdırır. Bu, region üçün müəyyən təhdidlər, təhlükələr yaratmaqla yanaşı, həm də daha doğrusu stabilliyə, sakitçiliyə, sülhə müəyyən təhdidlər yaratmaqla yanaşı, həm də artıq Ermənistanın bir sıra dövlət atributlarını itirdiyini və dövlət əlamətlərindən daha çox, müstəqil dövlət əlamətlərindən daha çox Rusiyanın bir quberniyası, bir bölgəsi kimi çıxış etdiyini deməyə imkan verir. Görünən odur ki, Rusiya Qərbin Gürcüstanda etdiyinin eynisini Ermənistanda etmək istəyir və Ermənistan ordusunu azaldaraq daha kompakt hala salmaq üçün müvafiq planlar hazırlayır. Bununla da Ermənistanın təhlükəsizliyini birbaşa olaraq öz üzərinə götürüb, Qərbin planlarını bumerang şəkildə özünə doğru yönəldir. Rusiyanın da əsas planı Ermənistana yalnız ordu üzərindən nəzarət etmək və ordunu Ermənistan silahlı qüvvələrinin tam nəzarətə alıb prosesləri ümumiyyətlə Ermənistanın siyasi sferasına diktə etməkdir. Ermənistanın hərbi cəhətdən Rusiyadan tam asılılığı və bu ölkədə Rusiya hərbi bazalarının daha da çoxalması sərhədlərdə, xüsusilə Azərbaycanla sərhəddə Rusiyanın bazalarının yaradılması, Ermənistan ordusunun tam sıradan çıxarılmasına və Rusiya hərbi cəhətdən Ermənistanda möhkəmlənməsinə, bu da qərblə Ermənistan uğrunda mübarizə fazasında Rusiyanın əlini gücləndirəcək. Regionda Azərbaycanın nəzarəti və rəhbərliyi altında layihələr həyata keçirilərkən Ermənistanın özünü Rusiyaya həval etməsi bir daha rəsmi Moskvadan asılı vəziyyətdə olduğunu, müstəqil siyasət həyata keçirmədiyini və havadarlarının dəstəyi ilə məkirli planlarına nail olmaq istəyindən xəbər verir. Mərahim Nəsib, Nurlan Əmətiyeva, Baku TV.